Salam hörmətli AH qrupun dəyərli izləyiciləri. Bugün sizlərə yenicə satışa çıxarılmış evimizi təqdim edəcək. Evimiz Balakən rayonunun Qabaqçöl vağzalında yerləşir. Yəni Tras yoldan cəmi 50-60 metr bir məsafədə yerləşən böyük, sərgəli bir şəkildə tikilmiş böyük bir evdir. Qeyd edim ki, dörd bir tərəfi də, yəni evimizin dörd bir tərəfi qonşuluqlarla əhatə olunmuşdur. Hasarına baxa bilərsiniz. Yəni, hər bir tərəfi kubik hasarla hasara alınmışdır. Ümumi sahəsi 8 sotdur. Baxa bilərsiniz, dörd bir tərəfi də qeyd etdiyim kimi də qonşuluqlarla əhatə olunmuşdur. Hər bir tərəfində yeni inşa edilmiş evlər vardır. Deməli, daxil oluruq evimizə. Həyətinə baxa bilərsiniz, dostlar. Çox səliqəli bir şəkildə həyətinə metlaq döşənilmişdir. Bağı, bağçası, ümumi sahəsi qeyd etdiyim kimi 8 sotdur. Yəni həyət yanı sahədir. Kupçalıdır. Hər bir sənət də əldədir. Deməli 2 mərtəbədən ibarətdir. Birinci mərtəbənin hündürlüyü 2 metrdir. İkinci mərtəbənin hündürlüyü isə, yəni belə deyək, 3 metrdən yuxarıdır. Yəni ikinci mərtəbəsi tam yaşayış üçün nəzərdə tutulmuşdur. Deməli pilləkəndən qalxırıq. Gördüyünüz kimi belə bir açıq balkonu vardır. Yəni gözəl bir panoraması olan açıq balkonu vardır. Naves üçün baxa bilərsiniz, ümumi yer də tikilmişdir. Yəni naves üçün hazır bir yeri də vardır. Deməli daxil oluruq. Gördüyünüz kimi girəcəkdə koridordur. Koridordan bütün otaqlara giriş vardır dostlar. Deməli sağ tərəfdə mətbəxdir. Gördüyünüz kimi koridorun sağ tərəfində mətbəx yerləşdirilmişdir. Çox sərgəli şəkildə təmir olunmuşdur. Zövqlə təmir olunmuş bir evdir. Deməli, baxın dostlar, 4 böyük otağı vardır. Əlavə olaraq 2 açıq balkonu vardır. Böyük koridoru vardır. Hamam, samuzeli, belə deyək, evin daxilindədir, həyətində də vardır. Deməli, sol tərəfdə giririk, baxa bilərsiniz. Deməli, qonaq otağıdır. Çox səliqəli şəkildə təmir olunmuş qonaq otağı vardır. Qeyd edim ki, hər bir sənədi əldədir. Kupçalıdır. Kupça sənədlərimiz də əlimizdədir dostlar. Qeydiyyat gün ərzində, bir gün ərzində aparılacaqdır. AH qrup MMC tərəfindən heç bir maniyə olmadan bir gün ərzində adınıza keçirilərək evinizə köçə bilərsiniz. Qiymət 80.000 manatdır. Yəni qiymətdə yüksək endirimlər olunacaqdır dostlar. Zəng vurun, bizimlə əlaqə saxlayın. Çox gözəl bir evdir. Yəni 80.000 manat dəyərindən olan bir evdir. Belə deyək. Gördüyünüz kimi hər bir otaqları genişdir, işıqlıdır. İstilik sistemi, belə deyək, atapleniya sistemidir. Yəni atapleniya sistemi qurulmuşdur. Gördüyünüz kimi pəncərələrinə baxa bilərsiniz. Çox böyük, geniş bir otaqları vardır dostlar. Qeyd etdiyim kimi 300 kvadrat metrə qədər yaşayış sahəsi vardır. Deməli keçirik, gördüyünüz kimi uşaq otağıdır. Belə bir xudmani, gözəl bir uşaq otağı yerləşdirilmişdir. Koridorun, belə deyək, mətbəxtdən sonra gördüyünüz kimi uşaq otağıdır. Uşaq otağı da genişdir, işıqlıdır. Hər bir tərəfində evimizin hər bir tərəfində pəncərələr qoyulmuşdur. Çox yüksək zövqlə təmir olunmuş bir evdir. Müəyyən əşyalar da ev sahibi tərəfindən evdə qalacaqdır. Məsələn, belə deyək, mətbəx mebelidir. Digər əşyalar ev sahibi tərəfindən evdə qalacaqdır. Zəng vurun, bizimlə əlaqə saxlayın. Əgər siz də almaq, satmaq üçün hər hansı bir əmlak axtarırsınızsa, o zaman AH qrup MMC-yə müraciət edə bilərsiniz dostlar. Daşınmaz əmlak agentliyidir bizdə. Şirkətimiz tərəfindən axtardığınız əmlakı və yaxud da satmaq istədiyiniz əmlakı bizim şirkətimiz tərəfindən tez bir zamanda yüksək auditoriya götürülərək əmlakınızı sata bilərsiniz və yaxud da axtardığınız əmlakı bizim vasitəmizlə tapa bilərsiniz. YouTube kanalımızda bütün evlərin, belə deyək, əmlakların ətraflı məlumatı YouTube kanalımızdadır. Deməli, gördüyünüz kimi həyətində su hövzəsi vardır. Ümumi tutumu, belə deyək, 8 tona qədər olan su hövzəsi vardır. Əlavə olaraq, belə bir balkonu da vardır. Yəni, eyvanı vardır, evin həyətində panoraması olan. Gördüyünüz kimi, əlavə belə bir eyvanı da vardır.
Baxın dostlar, digər tərəfdən eyvanın görünüşünə baxa bilərsiniz. Sərgəlidir. Hər bir tərəfi gözəl təmir olunmuşdur. Samuzel ayaq yolu da belə deyək, evin daxilində yerləşdirilmişdir. Yəni ikisi bir yerdə evin daxilində yerləşdirilmişdir. Əlavə olaraq qeyd etdiyim kimi də həyətində də vardır. Yəni üstünlükləri çoxdur. Sərfəli yerdə sərfəli qiymətə təklif olunur. Belə deyək, 800 sot sahəsi əlavə olaraq bu gözəl evlə birlikdə, yəni cəmi 80 min manata təklif olunur. Real alıcıya müəyyən endirimlər olunacaqdır ev sahibi tərəfindən. Bütün sənədlərimiz də əldədir qeyd etdiyim kimi. Belə deyək, döşəməsi hər bir tərəfi taxta ilə döşəməsi vurulmuşdur. Yəni təmiri əladır dostlar. Təmiri gözəl bir şəkildə aparılmışdır. Digər tərəfdən evimizin görünüşünə baxa bilərsiniz. Yəni əlavə olaraq, yəni həyəti böyükdür. 8 sot həyətyanı sahəsi vardır qeyd etdiyim kimi. Bizimlə əlaqə saxlayın. Ekranda gördüyünüz nömrələr Ağ Qrup şirkətinin nömrələridir dostlar. Birbaşa bizimlə əlaqə saxlaya bilərsiniz. Almaq, satmaq üçün və yaxud da təmir üçün, tikinti üçün maraqlanırsınızsa, o zaman bizimlə əlaqə saxlaya bilərsiniz. Həyətində gördüyünüz kimi Atapenya sisteminin qurğularıdır dostlar. Yəni işə salaraq evinizin istiliyini təmin edə bilərsiniz. Əlavə olaraq qeyd etdiyim kimi baxın, ayaq yolsudur, naves vardır. Yəni belə deyək, müəyyən əşyaları yığmaq üçün naves qurulmuşdur həyətində. Yəni bu evin üstünlükləri çoxdur, çox böyük evdir. Hər bir tərəfi də sağlam, möhkəm bir evdir. Qıraqlarına baxa bilərsiniz. Qeyd etdiyim kimi də